Washington beynəlxalq hava məkanında Amerika təyyarələrinə yaxınlaşan Rusiya təyyarəsini vurarsa, Rusiya Federasiyası özünü hər vasitə ilə müdafiə eləyəcək. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. ABŞ senatoru Lindsey Graham'in beynəlxalq sular üzərində Amerika hədəflərinə yaxınlaşan Rusiya təyyarələrini vurmaq çağırışını şərh eləyən diplomat qeyd edib ki, bu cür bəyanatlar ciddi qəbul edilməlidir. Çünki onlar Moskvanı bütün sahələrdə, o cümlədən hər bir reputasiyasına zərbə vurmaq üçün əllərindən gələn etməyə hazır olduqlarını əks etdirirlər. O vurğulayıb ki, bu cür bəyanatlar verən insanların nüvəsrinin reallıqları haqqında təsəvvürləri çox azdır. Rusiyanın özünü ixtiyarında olan bütün vasitələrlə təcavüzkar hücumlardan müdafiə etməyə hazır olduğunu unudublar.